xanım, bu xanım imtina eləmişdi. Demişdi ki, anasını seçirsə, mən bilirəm. Eləmişdi, üzr istəyirəm, qoyefirdən. O anaydısa, üzünə deyirəm, hörmətim var, ya başqa şey. Ana burada deməz də, çopan pirs taxılır, nə bilim, plaş eylir. O düzgün deyil idi, efirdə deməyi. Gülnarə, onda ana ata bilir də uşağı. Hı? Ana ata bilər də amma uşağı. Atanı, mən onu heç vaxtı deməzdim. Yox, mən deyirəm ki, ana o sözü deyə bilməz, amma ana ata bilər də uşağı, onu demək istəyirəm. Yəni, ana tullaya bilər küçüyə, uşaq evinə, ora, bura. Yox. Hə, tullamaz da, hə. Ona birinci, bəlkə də, Gülnarə, bəlkə Frəngiz xanımı sorğulayacaq, ən axırıncı adam sənsən bu studiyada. Çünki sən uşağın yox, mən de bir kəlmə söz demək istəyirəm. Mən onu o niyyətdə deməmişəm. Mən sübut eləyəcəm, Xoşqanam xanım. Mənə 10-ca gün vaxt qoy, mən atıb atmadığımı... Bir saniyə üzr istəyirəm, Ramil bəy. Bu studiyada deyirəm, 10 gün mənə vaxt qoy, bu studiyada da mən atdığımı, atmadığımı... Yox, mən istəyirəm ki, bugün bitsin, çünki bu studiyada nə qədər talilər var. Ona görə biz bu studiyada hər gün Gülnarə müsaadə... Qoy geçsin, gedir məhkəməyə müraciət edir. Hər istəyir, qoy geçsin eləsini. Mən demirəm, mən o sizi demişəm, məqsədim olur. İcazə verin, xayş edirəm hər günümüzdən. Allahından qormadım, mənim uşağım, məni göynü, mən... Nə bilim, nə dər eləsin? Mənim uşağımın sözü də Övrəngiz xanım, qurban olmuşsan. Allahdan sən qoxmursan. Mən sənə Allahdan qoxub deyirəm ki, bir kəlmə söz dedim ki, sən Allahından qoxmursan. Bir kəlmə. Mənim uşağım deməz ki, sənə ki, mən anamdan keçirəm. Sən əminsən ki, sənin uşağın deməz onu. Uşağım buradadır. Ramil bəy, sözünüzü deyəm. Mən artıq hüquqi müstəvidə həll olunub. Olunub da. Biri iki tərəfli. Birinci, övladlığa götürmə barədə mövcud qüvvəyə minmiş qərar var. O mübahisələndirilmir. İkinci, Frəngiz xanım o iddiasından geri götürmək də onun hüququdur. Hüququdur, götürüb. Ən əsası. Bir dəqiqə. Hüququ deyil. Bir dəqiqə, xayiş eləyirəm. Bir ana kimtinə eləyirsə, heç vaxt geri götürə bilməz. Bir dəqiqə. Ay, Gülnarə, birinci, Gülnarə xanım, xayiş eləyirəm. Hörmət eləyək bir-birimizə. Üçüncüsü də, əgər elədirsə, Frəngiz xanıma haqq qazandırmırsınızsa, ittiham edirsinizsə, bu boyda prosesdə siz iddia qaldırmadınız. Qaldırmadınız ki, övladlığa götürülmə ləğv olunsun. Başa düşürəm, qulağa saxıra qədər, xayiş eləyir, hər dəfə bu sözü deyirəm. Başa düşürəm, imkansızlıq ola bilər, hüquqi savadsızlıq ola bilər, onu qınamıram. Ancaq Azərbaycan Respublikasında imkansızlığa görə, yəni ki, vəkillə təminata görə dövlət təminat verir, yəni dövlət ayırır. Siz müraciət eləməyirsiniz indiyənə kimi. Siz gətirin, deyin ki, ay Ramil bəy, bax, mən bunu elədim. Hüquqi savadsızlığımdan, imkansızlığımdan mən heç bir yerə gedə bilmədim. Siz bunu eləməmsiniz. Elə gözləyirsiniz ki, Frəngiz xanım hüquqi məsələni də həll eləsin. Uşağı da gətirsin, versin sizə. Bir də əsas bilsiniz nədir? Bu məsələdə təkcə sizin yox. Artıq uşağın deyəsən 14 yaşı tamam olub. Uşağın da hüququ var ki, məhkəməyə müraciət edilərsə. Bitirdiniz, Ramil bəy. Qısaca fikrinizi bitirir. Yoxdur. Mən onu söylədim. Yox, məhkəməyə müraciət eləmək hüququ uşağın da həm də. O da müraciət eləyə bilər. O da, əgər həqiqətən istəyir ki, ləğv olunsa sizə qayıtsın, şərait yaradaq, o da versin məhkəmə. Onun hüququdur bu məsələ. Aydın da, icazə verin, icazənizlə xayiş edirəm. Çünki bu mövzunu tez bitirmək istəyirəm. Uzun uzadı bu mövzu aylarla burada. Bir dəqiqə icazə verin, xanım.